Redaksiyamıza Dövlət Yol Polisi əməkdaşlarının kobud şəkildə qayda pozuntusunu əks etdirən kadrları daxil olub. Leçbatan dairəsindən keçəndən sonra Ələt Astara yolunun 6-cı tağımın Dövlət Yol Polisinin əməkdaşlarına məxsus 99YP854 nömrəli maşın kadrlardan da göründüyü kimi görüntünü məhdudlaşdırır. Təlimatın 4.3-cü maddəsini kobud şəkildə pozur. Sürücüləri təqib edir. Telefonla danışan sürücülərə qarşı hər hansısa göyə reyd keçirirlər. Bir neçə qaydaları pozurlar. Qayda pozuntuların qeydiyyatını düzgün aparmır. Hətta rüşvət aldığını da iddia edir bəzi sürücülər. Sözü gedən kadrları sizlərə təqdim edirik.